Davam edirik. Yeni məşğulluq layihələrinə başlanılıb. Gənclər beynəlxalq sertifikatlı mütəxəssis hazırlığı kurslarına cəlb ediləcək məqsəd gənclərin peşəkar inkişafına və gələcək iş həyatına dəstək vermək, onların bacarıqlarının reallaşmasına imkan yaratmaqdır. 4-cü sənaye inqilabı yeni peşələrin yaranmasını zərur edir. Bu peşələrə yiyələnmək üçün lazım olan bilik və bacarıqlar vaxtında mənimsənməsə, cəmiyyətdə işsizliyin faizi də arta bilər. Ona görə də tək yol inkişafdan, yeniliklərə hazır olmaqdan keçir. Ən müasir texnologiyalar bura gəlməlidir. Biz gətirməliyik həm dövlət, həm özəl sektor və beləliklə inkişafı təmin etməliyik. Və yeni yaradıla biləcək peşələr artıq onlar yaranmaqdadır. Və burada mərkəzin olması bizə yenə də deyirəm imkan verəcək ki, biz öz iqtisadi siyasətimizi planlaşdıraq, dövlət tərəfindən yeni işlərin yaradılmasına stimul verək, təkan verək, insanları deməli peşə profilini dəyişdirək, yəni bu da çox böyük zəhmət və bilik tələb edən sahədir. Yəni ki, biz 4-cü sənaye inqilabına uyğunlaşmalıyıq. Uyğunlaşmasaq, geridə qalacaq. Biz bunu özümüzə rəvə görə bilmərik, çünki biz müharibə şəraitindəyik. Biz daim inkişafda olmalıyıq və daim güclü olmalıyıq. Güc isə tərəqqi ilə bağlıdır. Ona görə burada, yenə də deyirəm, dövlət qurumları tərəfindən çox ciddi iş aparılmalıdır. Bugünə də gənclərin məşğulluğunun təmin olunması istiqamətində onlarla proqram həyata keçirilib. Təkcə ötən il Dövlət Məşğulluğu Agentliyi 20.363 gənci işlə təmin edib. 4.288 gənc isə özünə məşğulluq proqramına cəlb olunub. Bu ildən isə minlərlə gənc beynəlxalq sertifikatlı mütəxəssis hazırlığı kurslarına qatılacaq. Agentlik tərəfindən həyata keçirilən digər önəmli bir istiqamət bilirsiniz ki, peşə hazırlığıdır və peşə hazırlığının təşkili zamanı da gənclər üstün hüquqa malikdirlər və ötən il ərzində 1000-ə yaxın şəxs peşə hazırlığı kursuna cəlb olunub ki, onların da böyük əksəriyyətini məhz gənclər təşkil edir. Bundan başqa bizim gənclərə yönəlmiş digər bir istiqamətimiz xüsusi olaraq gənclərə yönəlmiş bir istiqamətdir. Bu peşə yönümü məsləhət xidmətlərinin göstərilməsidir və 2021-ci il ərzində 2000-ə yaxın şəxsə peşə yönümü məsləhət xidməti göstərilib ki, dediyim kimi onların da böyük əksəriyyətini yenə gənclər təşkil edib. Həmin gənclərdən biri də Surxay Əliyevdir. 26 yaşlı gənc bir ildir özünə məşğulluq proqramına qoşulub. Onlayn təlim keçən qəhrəmanımız artıq işinə uyğun avadanlıqlarla da təmin olunub. 3 ay 4 ay keçdi, sonra zəng gəldi ki, Dövlət Məşğulluq Agentliyindən ki, təbrik edirəm sizi. Yəni sizin də lavazimatlar gəlib. Bu dəqiqədə işləyirəm, şükür Allaha yavaş-yavaş işləyirəm. Kompüterdə fotoaparat üzrə işləyirəm, yavaş-yavaş da pul qazanıram, Allaha şükür. İndi Surxay arzusunda olduğu işi öz kiçik foto ateliyesində görür. Gələcəkdə isə daha böyük foto studiyalar açmaq niyyətindədir. Elgiz Nəbili, Ayfər Nizaməddin qızı, İTV Xəbər.